özün təqdim elə qoçaq bala. Babayev, Ömər, Elmar oğlu. Çox gözəl. Babayev, Ömər, Elmar oğlu. Xaçmaz şəhər 4 sualı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdir. Baba, biz çağdaş təhsil komandası olaraq bu günlərim Xaçmaz rayonunda sizin qonağınızdır. Təbrik edirəm. Arzu edirəm ən güclü yerlərə layiq görürsün. Həmişə övladınızın, övladlarınızın gözəl xəbərlərini eşitək. Təbrik edirik. Çox sağ olun. Bizim sizin adı nədir ay baba? De gör özün. Mənim babam. Əkrəm baba. Bəli. Hə, çox gözəl. Əkrəm baba, bizim qoçaq balamızla bağlı nə ürək sözləri deyə bilərsiniz? Allah onun uzun ömür can sağ versin. Ata anasına yaxşı övlad olsun. Uzun ömür can sağlığı arz edirəm ona. Çox sağ olun. Yaxşı olsun. Xidmət edəsiniz. Minnətdaram. Allah arzunuzu yerinə yetirsin. O gün olsun ki, inşallah vətənimiz üçün dəyərli vətəndaş olsun. Gələcəkdə ən yüksək yerlərə layiq görürsün. Həmişə vətənimizin başını uz eləsin. Təşəkkürlər, təbrik edirik. Qocaq bala, gələcəkdə inşallah hansı sənətin peşən sahibi olmaq istəyirsən? Dini oca. Hə, dini oca olmaq istəyirsən. Çox gözəl. İnşallah arzu edirik ki, inşallah öz arzuna çatasan, dini oca olasan və vətənimizə layiqli övlad olasan. Qocaq bala, ən çox sevdiyin müəllimlər hansılardır? Firəngiz müəllimə. Bəli, sonra? Leyla müəllimə. Firəngiz müəllimə, Leyla müəllimə. Bax, bizim bu çəkilişimizi bütün internetə, sosial şəbəkədə verəcəyik. Nə deyə bilərsin müəllimlərinə? Mənə bunları öyrətdiklər üçün onlara təşəkkür edirəm. Çox sağ ol. Neçə qardaş bacısınız? Qocaq bala. 3 qardaş, 1 bacı. Hə. Çox gözəl. O qardaşın adını deyə bilərsən mi? Adlar nədir qardaşının bacının adı? Osman, İbrahim. Osman, İbrahim. Sonra? Bacımın da adı Zəhra. Zəhra. Çox gözəl. Onlar sənin dərslərinə kömək edirlər mi? Bəli, kömək edirlər. Hər bir nənəndə, babanda ən böyük arzusu nəvələrinin gözəl günlərini görməkdir. Həyatda belə bir el məsəli var, deyir ki, dövlətdə dəvədir, övladda nəvədir. Çox gözəl. Biz bilirik ki, atadan da çox, anadan da çox, ən çox gözəl balalar, ən çox istəyən nənə-baba olurlar. Onların uğurlarına sevinənlər nənə-baba olurlar. Bir daha təbrik edirik. Bu gün də bizim gözəl igid balamız üçün, biz gözəl çəkilişə gəlmişik, gözəl iş görməyə gəlmişik. Bundan da yüksəyərlərə layiq görürsün. Həmişə vətənimizin başını uz eləsinlər. Təbrik edirik. Amin. İnşallah. Nənə, adın nədir sənin, ay nənə? Sənən. Səlimə. Hə. Nə arzu edirsiniz bizim qoçaq balamız üçün? Xoş günlər. Oxusun. Əla günlər. Əla ki olsun. Nə deyim mən? İnşallah. O gün olsun ki, inşallah həmişə sizin başınız uz eləsin. Bundan da yüksək adlara layiq görürsün. İşte, və ali məktəbə qəbul olsun. Prezident təqaüd olsun. Amin. Təbrik edirik. Salamat olsun. İnşallah. Sağ olun. Vətənimiz sağ olsun. Sağ olun. Evet, qoçaq balamız, bir çağdaş təhsil komandası olaraq sizin qonağınızı bu günlərimi təbrik edirəm. Buradan sənə əziyyət çəkib, səni qabaqcı şagird kimi yetişdirən müəlliminə nə deyə bilərsən? Firəngiz müəllimə böyük təşəkkürlər edirəm. Məni bu arzulara çatdırdığın üçün sənə böyük təşəkkürlər edirəm. Bəli, başda Firuzə müəllimədir, o cümlədən başda məktəbin direktorudur, direktor müavinidir. Bütün müəllim kollektivi, sizin kimi şagirdlərim yaxşı yetişməsi üçün əllərindən gələn əziyyəti əsirgəmirlər. Ona görə biz çağdaş təhsil komandası olaraq bütün müəllim kollektivinə, valideynlərinizə, hamısına öz adımızdan dərin təşəkkürümü bildiririk. Çox sağ olun, təbrik edirik.